Hamının ahiri bu kara torpaqdır. Deyir taş olsaydın her yerdin, torpaq edin dayandım. Bu nedir? Bizim kentte böyle bir adet var bala. Qəbr üstüne bir şey şekil çekerler. Bax, at çekiblər. Ha, bu Zülfüqar kişinin qəbridir. Rəhmətlik Mehtəridir. Bu da Çayçı Məmmədin qəbridir. Görürsən, üstə samovar çekiblər. Bəs o nədir? Tikiş maşınıdır bala. Bir zingir Sadıq vardı. Dərziydi. Yaxşı paltar tikərdi. Onun qəbridir. Baba, bəs orada niyə heç nə çəkməyiblər? Yəqin bu el adamların qəbridir ki, onların heç bir işi, heç kəsin yadında qalmayıb. Yaşayıblər, ölüblər, vəssalam. Ona görə də adamlar bilməyiblər ki, üstündə nə çəksinlər. Qoyublar elə belə boş qalsın. Baba, bəs sən qəbrində nə çəkəcəklər? Heç nə.